Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı politoloq Natiq Miridir. Natiq bəy ilə ölkədə baş verən son siyasi prosesləri müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Natiq bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Natiq bəy, Qərb və Rusiyanın Azərbaycanda gedən son siyasi proseslərə susqunluq nümayiş etdirməsinin sizcə səbəbi nədir? İlk növbədə Qərb deyəndə, əgər biz Qərb dünyasının bir növ lokomotivi olan Amerika Birləşmiş Ştatlarını nəzərdə tuturuqsa, bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarında Trump administrasiyasının başı bugün özünə qarışıqdır. Çünki bilirsiniz ki, həqiqətən də Trumpın bugün siyasi səhnədən uzaqlaşdırılması üçün impeachment prosesi Konqresin aşağı palatasında, nümayəndələr palatasında başladılıb və bu məclisdə səs verməyə buraxılacaq və prosedur qayda olaraq sonra bu məsələ senatda baxılacaq və bundan sonra proses məhkəməyə daşınacaq. Ona görə də açığı Amerika Birləşmiş Ştatlarının rəhbərliyinin bugün başı daha çox özlərinə qarışıb və bugün Azərbaycanda olan proseslər ABŞ üçün o qədər də prioritet bir siyasət sayılmır. Ayrıca bir şeyi də diqqətdən qaçırmayın ki, bugün təkcə məsələ təkcə Amerika Birləşmiş Ştatları deyil, həm də Qərb dünyası, yəni Avropa Birliyi məkanından söhbət gedir və Avropa Birliyində də, Avropa strukturlarında da təbii ki, bir mənalı olaraq bu proseslərə hər hansı bir siyasi müdaxilə və yaxud tövsiyə xarakterli məsləhətləşmələr, bu cür fikirlər intensiv deyil, səsləndirilmir və düşünürəm ki, bunun da əsas səbəblərindən biri Azərbaycanda son zamanlar baş verən bəzi hərəkətlənmələr və dəyişikliklərlə bağlıdır. Çünki Qərb dünyası Azərbaycanda dəyişikliklərin olmasını uzun müddətdir istəyir və tövsiyə xarakterli, bəzən tələb xarakterli bu yöndə Azərbaycan hakimiyyəti ilə danışıqlar aparırlar. Ancaq bugün fikir verirsinizsə, artıq Azərbaycanda sözün əsl mənasında kadr dəyişiklikləri, eyni zamanda parlamentin buraxılması kimi çox ciddi siyasi hadisələr yaşanır və düşünürəm ki, bu da Qərb dünyasının maraqlarına, geosiyasi maraqlarına xidmət edən bir davranışdır. Çünki Qərb həqiqətən də sözün əsl mənasında Azərbaycanda dəyişikliklər istəyir və Azərbaycanda da bu dəyişikliklər əgər baş verirsə və müəyyən hərəkətlənmələr varsa, düşünürəm ki, Qərb dünyası daha çox müşahidə xarakterli davranışlara yol veriləcək. Yəni, bugün bizim izləyəcəyimiz vəziyyət də budur. Ona görə də düşünürəm ki, Qərb dünyası bu məsələyə o qədər həssas yanaşmır. O ki, qaldı Rusiyanın bu məsələyə səssiz yanaşması. Düşünürəm ki, Rusiya Azərbaycanda gedən proseslərdən halidir. Demək olar ki, prosesləri bir mənalı idarə etməsə də, proseslərə nəzarət etməsə də, dolayısıyla Rusiya bu proseslərin içərisindədir və düşünürəm ki, gələcəkdə hakimiyyət içində hakimiyyətin ötürülməsi prosesini Rusiya bilməmiş deyil və bu məsələlər düşünürəm ki, artıq hiss olunur ki, Rusiya ilə də razılaşdırılıb və Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın son Moskva səfəri də bir daha göstərdi ki, bəli, Rusiya bir çox məsələlərdən halidir və bu prosesin bilavasitə içərisindədir və ən nəhayət azərbaycanlı iş adamı Fərhad Əhmədovun son konseptual olaraq
böyük bir araşdırma, bir sənədi ortalığa qoyması da göstərdi ki, bəli, Rusiyanın bu prosesdə iştirakı var, nəinki iştirakı var, hətta müəyyən gözləntiləri də, müəyyən maraqları və gözləntiləri də bu Azərbaycan hakimiyyətindən var. O baxımdan, qərb dünyasından fərqli olaraq, mən düşünmürəm ki, Rusiya bu məsələdə o qədər də səssizdir. Rusiya səsini dolayısıyla Fərhad Əhmədov vasitəsilə ortaya qoydu və düşünürəm ki, bu məsələ yəqin ki, bugün Azərbaycan cəmiyyətində, siyasi çevrələrdə, eyni zamanda Azərbaycan iqtidarında da ciddi müzakirə obyektinə çevrilib. Natiq bəy, onda demək olarmı ki, Fərhad Əhmədovun son müraciəti və müxalifət ünvanına səsləndirdiyi fikirlər Rusiyanın Azərbaycana müdaxiləsi ola bilərmi? Əslində, bu hakimiyyətə verilmiş bir mesajdır. Və prosesi necə görmək istədiyi ilə bağlı ortaya konkret, konseptual bir sənəd qoyublar. Yəni, məsələ fikir verirsinizsə, təkcə təhlillərdən və araşdırmalardan ibarət deyil. Ortada konkret təkliflər var, yeni model təklifi var, hətta seçki sistemində dəyişikliklərdən tutmuş, yeni parlamentdə konstruktiv müxalifətin yer almasına qədər konkret təkliflər paketi təqdim olunur və bu paket düşünürəm ki, sadəcə havaya təqdim olunmayıb. Bu, bilavasitə hakimiyyətə verilmiş bir yol xəritəsidir və bu xəritədə nəticə etibarilə, ən azından nəticə etibarilə Rusiyanın maraqlarını, geosiyasi maraqlarını görmək istədiyini bilavasitə Fərhad Əliyev, Əhmədovun vasitəsilə Rusiya mövqeyini ortaya qoyub. Natiq bəy, Rusiya meyilli, belə adlandıraq, siyasətin nəticəsində və Rusiyanın məhz bu qeyd etdiyiniz məsələ ilə bağlı Azərbaycana iddialar irəli sürməsinin nəticəsində Azərbaycanın itirəcəyi çox şeylər ola bilər. Məsəl üçün, politologlar fikirləşir ki, Azərbaycana qarşı sərhədlərdə hətta Rusiya ordusunun yerləşdirilməsi, vahid valyutanın tətbiq olunması məsələləri sonradan ortalığa çıxa bilər. Bu məsələlərdən Rusiyadan hansı təhlükə daha gözlənilə bilər? Açığı, bu biraz bizim siyasi çevrələrdə şişirdilmiş məsələdir. Bütün seçki prosesləri, yəni prezident seçkiləri və parlament seçkiləri öncəsi biz həmişə Rusiyanın aktivləşməsini müşahidə eləmişik. Və milyarderlər ittifaqı deyiləcək prezident seçkiləri öncəsi Rusiyada belə bir proses başladılmışdı və İbrahim Bəyov bu prosesin başına gətirilmişdi və Azərbaycan cəmiyyətinə təqdim olunmuşdu. Nəticə itibarilə Rusiya müəyyən mənada istədiyini Azərbaycandan aldı. Bunu hansı şəkildə aldı? Azərbaycan cəmiyyətinə düşünürəm ki, bu sir deyil. Ona görə də əslində Fərhad Əhmədovun bu konseptual bir araşdırma sənədini ortalığa qoyması da mənə elə gəlir ki, parlament seçkiləri öncəsi bilavasitə Rusiyanın maraqlarını ortaya qoyur. Prosesi necə görmək istədiklərini ortaya qoyur və mənə elə gəlir ki, bu əsasən Azərbaycan hakimiyyətinə verilmiş həm də bir mesajdır. Təbii ki, bu sənədin içərisində bəzi gizli, hədələyici elementlər də yox deyil. Ancaq hər bir halda mənə elə gəlir ki, düşünmək lazımdır ki, Azərbaycan müstəqil bir dövlətdir. Rusiya qoşunlarının Azərbaycan sərhədinə yığılması bu Azərbaycanın Rusiyadan mütləq mənada qorxmalı olduğu anlamına gəlməməlidir. Ayrıca, valyuta birliyi kimi absurd bir məsələnin gündəmə gətirilməsi də real bir məsələ deyil. Azərbaycan müstəqil bir dövlətdir və nüvəsi Rusiya olan heç bir ittifakda rəsmi olaraq Azərbaycan iştirak etmir. Azərbaycan hətta hərbi cəhətdən bilirsiniz ki, bu birliyin, yəni kollektiv təhlükəsizlik müqavilə təşkilatının üzvü belə deyil. Ona görə də Azərbaycanın iqtisadi bir ittifak formatı olan Avrasiya İttifaqının üzvü olmadığı halda Azərbaycanın Rusiya ilə və bütövlükdə nüvəsi Rusiyanın
olduğu ittifaklarda birgə valyuta məsələsinə getməsini açığı ağlabatan deyil, Azərbaycana sərfəli də deyil. Çünki Azərbaycanın perspektiv inkişafı düşünürəm ki, bu ölkələrdən fərqlidir və potensial olaraq Azərbaycanın perspektiv inkişafı bir çox postsovet ölkələrindən daha üstündür. Belə olduğu təqdirdə Azərbaycan niyə Rusiya ilə birgə yenidən hansısa ittifaqa gedərək vahid valyutaya getməlidir? Yəni, bunun üçün həm nə iqtisadi səbəblər, nə geosiyasi səbəblər, nə də ciddi hərbi səbəblər mövcud deyil. Ayrıca bir şeyi də diqqətdən qaçırmayın. Bugün ciddi mənada dünyada qlobal səviyyədə NATO-Rusiya qarşıdurması mövcuddur və bu proses hələlik başa çatmayıb. Bilirsiniz ki, bu kontekstdə Ukraynada çox ciddi bir münaqişə var. Ayrıca bu, Ukrayna ilə məhdudlaşacaq məsələ deyil. Bu məsələ bilirsiniz ki, Moldovada da çox aktivdir. Eyni zamanda Gürcüstanın Rusiya tərəfindən işğal olunmuş əraziləri mövcuddur. Ayrıca NATO artıq təkcə o regionda deyil, eyni zamanda strateji bölgə olan Cənubi Qafqaza da sirayət edib. Bugün çox ciddi mənada NATO Gürcüstanda öz varlığını göstərir və əmin olun ki, NATO təkcə Gürcüstanla məhdudlaşacaq bir siyasət yürütmür və Rusiya da anlayır ki, gələcəkdə bu proses Cənubi Qafqazın digər ölkələrinə də sirayət edə bilər. Yəni, söhbət Azərbaycan və Ermənistandan gedir. Ona görə də bugün bu məsələ, yəni bu qarşıdurma konkret nəticəyə bağlanmamış, düşünmürəm ki, Rusiya Azərbaycana yönəlik ciddi təzyiq mexanizmlərini işə salsın. Əksinə, mən düşünürəm ki, mütləq mənada Rusiya Azərbaycanın könlünü almaq üçün hərəkətə keçib və bu yonda son zamanlar Dağlıq Qarabağ problemi ilə bağlı bəzi hərəkətlənmələri də biz müşahidə edirik. Doğrudur, bu məsələ hələlik humanitar proqramlar çərçivəsində həyata keçirilir. Ancaq əmin olun ki, bu məsələnin kökündə NATO-Rusiya qarşıdurması var və bu kontekstdə Rusiya qətiyyən Azərbaycanı itirmək istəmir. Natib bəy, onda demək olarmı ki, Məzahir Pənahovun aylar öncə səsləndirdiyi seçkilər yolu ilə xaricdən Azərbaycana müdaxilə oluna bilər söhbəti özünü doğruldur. Hansı anlamda? Rusiyanın müdaxiləsi Fərhad Əhmədov timsalında o bir axı qeyd etdiyimiz məsələlərlə Azərbaycana seçkilərə müdaxilə edə bilərmi? Açığı, Rusiyanın Azərbaycan seçkilərinə müdaxiləsi mənə elə gəlir ki, çox məhduddur. Bu məsələnin özü də şişirdilib. Niyə? Çünki bilirsiniz ki, Azərbaycanda seçki prosesi o qədər də şəffaf keçirilmir. Ayrıca, yenə deyirəm, kimin səs verməsindən asılı olmayaraq Azərbaycanda əsas məsələni səs sayanlar həll edir. Ona görə də düşünürəm ki, Məzahir Pənahovun və yaxud da ki, Azərbaycan iqtidarının sayılma ilə bağlı o qədər də böyük bir problemi yoxdur. Çünki fikir verirsinizsə, indiyə qədər qeyri-şəffaf keçirilən seçkiləri həyata keçirən Məzahir Pənahov bugün Azərbaycanda ciddi dəyişikliklərə rəvaş vermək istəyən iqtidara rəğmən hələ də seçki prosesinin, seçki institutunun başındadır. Yəni, bunun özü də hakimiyyətin dolayısıyla niyyətini ortaya qoyur. Əgər həqiqətən də yeni demokratik bir parlamentin yaradılmasından söhbət gedirsə, onda Məzahir Pənahov bu seçki institutunun başında olmalı deyildi. Ayrıca ona qədər seçki institutunda bir çox parlament vasitəsilə dəyişikliklər aparılmalı idi ki, ən azından Azərbaycan xalqında, eyni zamanda dünyada Azərbaycanda seçkiləri bu prosesi izləyənlərdə ən azından müəyyən mənada bir rahatlıq hasil olsun. Ancaq biz bunu müşahidə eləmirik. Bugün seçki institutunun başında yenə də Məzahir Pənahov durursa, açığı bu yenə də müəyyən şübhələr yaratmaqda davam edir. Natib bəy, erkən parlament seçkiləri qərarından sonra belə bir fikir formalaşıb ki, hakimiyyət harasa tələsir. Bu tələskənliyin səbəbi sizcə nə ola bilər? Əlbəttə, hiss olunur ki, böyük bir tələskənlik var.
Çünki parlamentin fəaliyyətini noyabr ayına qədər, yəni öz vaxtına qədər də davam etdirmək mümkün olardı. Ayrıca parlamentin bu qədər fərsiz olduğunu hakimiyyətin özünün dilə gətirməsi və ortaya qoyması da mənə elə gəlir ki, mənəvi cəhətdən ən azından qəbul edilən bir şey deyil. Niyə? Çünki bu iqtidarın özünün strateji niyyətlərinə xidmət eləyən bütün qərarlar məhz bu parlamentin vasitəsilə qəbul olunub. Ən azından 2016-cı ildə bir neçə konstitusion qərarlar qəbul olundu. Konstitusiyada dəyişikliklər edildi və bunlar bugün üçün, gələcək, yəni növbəti strateji seçkilər üçün qəbul olunmuş qərarlar idi və bu qərarları qəbul edən bu parlament idi. Ayrıca bu seçkini, daha doğrusu parlamentin buraxılması və dərhal 60 gün içərisində növbəti seçkilərin təyin olunması da bilavasitə göstərir ki, hakimiyyət tələsir. Və bu tələsməkdə də düşünürəm ki, Azərbaycan hakimiyyəti bu iqtidarın daxilində ötürülmə prosesinə ciddi mənada rəvac verib. Ona görə də mütləq mənada əgər yaxın zaman çərçivəsində, yəni bir il və yaxud bir neçə il ərzində hakimiyyətin ötürülməsi düşünülürsə, mütləq mənada növbəti ötürüləcək hakimiyyət komandası üçün mütləq mənada sabit qədəm, ayrıca sözə baxan bir parlamentə ehtiyac var ki, ona görə də belə bir parlamentin formalaşdırılması önə çəkilib ki, ən azından gələcək hakimiyyətin beli qanunverici orqan baxımından bağlı olsun. Çünki bilirsiniz ki, hakimiyyətin qollarından biri qanunverici orqan olan parlamentdir və parlament açığı istənilən zaman icra hakimiyyətinə çox ciddi siyasi problemlər yarada biləcək potensialdadır. Açığı, mövcud parlamentin özü, yəni buraxılmış parlamentin özü bilirsiniz ki, bir çox qruplaşmaların kölgələrindən ibarət bir parlament idi. Çünki orada ifadə edilən fikirlərin çoxu o insanların fikri deyildi. Və bilavasitə onlara dəstək verən qruplaşmaların, bu istəyir iqtisadi yöndə, maliyyə yöndə və yaxud siyasi yöndə olsun, o insanların fikirlərinin ifadəçisi kimi həmin millət vəkilləri, deputatlar parlamentdə oturmuşdular. Ona görə də hər hansı bir siyasi sifariş və yaxud da ki, bu şəbəkələrin maraqları kontekstində oturan parlamentarilər həqiqətən də bu siyasi hakimiyyət üçün istənilən zaman problem yarada bilərdilər. Məhz bu kontekstdə düşünəndə düşünürəm ki, bəli, əgər bu parlament buraxılmasa və Rusiyanın geosiyasi maraqları, istəkləri Azərbaycanda qorunmasa, bəli, Rusiya bu parlament vasitəsilə həqiqətən Azərbaycana ciddi baş ağrısı yarada bilərdi. Ona görə də böyük tələskənliyin əsas kökündə duran amil birinci bu amildir. Yəni, Rusiyadan asılı olmayan, daha çox bu növbəti hakimiyyətin və aparılan dəyişikliklərin kontekstində bu maraqları ifadə eləyən bir parlamentə ehtiyac var ki, düşünürəm ki, verilən siyasi qərar da əslində bu yöndədir. Ona görə də mənə elə gəlir ki, o Rusiya təhlükəsi deyiləndə əslində bu təhlükə nəzərə alınır. Çünki bilirsiniz ki, keçmiş parlamentdə hakimiyyətdə olan Rusiya yönlü 5-ci kolonun maraqlarını ifadə edən xeyli sayda parlamentarilər var idi ki, bugün düşünürəm ki, parlamentin buraxılması ilə əslində bu təhlükə dəf edildi. Ona görə də birinci strateji addım bu idi və təbii ki, növbəti daha uyğun, yəni bu dəyişikliklərə uyğun olaraq növbəti bir parlament görülür ki, açığı bu tələskənliyin özü də bir daha göstərir ki, növbəti prezident seçkiləri heç də uzaqda
deyil. Çünki əgər hakimiyyətin ötürülməsi üçün əgər parlament dəyişdirilirsə, demək ki, bütövlükdə hakimiyyətin ötürülməsi planı var ki, düşünürəm ki, bu planda yəqin ki, 2025-ci ilə qədər davam etməyəcək. Natib, Qarabağ danışıqlarında maraqlı tendensiyalar yaşanır. Onlardan biri rus politoloqların açıqlamasında göstərməsi idi ki, Azərbaycanda gedən son proseslər rəsmi Bakının danışıqlarda güzəşli mövqe tutması ilə nəticələnəcək. Bu fikirlərə sizin münasibətiniz? Doğrudur, belə fikirlər var. Ancaq Azərbaycanın güzəşli mövqe tutması deyiləndə nəyi nəzərdə tuturlar? Əgər söhbət 5 rayonun qaytarılmasından gedirsə, yəni bir növ Rusiya planı, Lavrov planından gedirsə, düşünürəm ki, bu Azərbaycanın maraqlarını ifadə edən bir plan deyildir. Hətta Azərbaycan buna razı olsa belə, düşünürəm ki, bu Azərbaycan tərəfindən ortaya qoyulmuş birinci ən böyük güzəşdir. Niyə? Çünki bilirsiniz ki, 5 rayonun müqabilində Azərbaycana Dağlıq Qarabağa müvəqqəti status verilmək tələb olunur. Və hər hansı bir statusun son statusa qədər verilməsi açığı bu beynəlxalq aləmdə Azərbaycanın əleyhinə bir proses yarada bilər. Və gələcək Dağlıq Qarabağın müstəqilliyi yönündə mənə elə gəlir ki, legitimləşdirmə prosesinə yol aça bilər. Ayrıca 5 rayonun qaytarılması və məcburi köçkünlərin öz doğma yurt yuvalarına qaytarılması prosesinin də mənə elə gəlir ki, mümkün olmayacağı bəllidir. Niyə? Çünki bilirsiniz ki, qaytarılmayan 2 rayon Laçın və Kəlbəcərdir ki, bu da dağlıq ərazidə ən yüksəklikdə yerləşən coğrafi mövqelərdir ki, bu mövqelər ermənilərin əlində qalarsa, mülki əhalini, digər rayonlara qaytarmaq mümkün olmayacaq. Hətta qaytardığınız belə bu mülki əhalinin təhlükəsizliyini qorumaq mümkün olmayacaq. O baxımdan 5 rayonun qaytarılması Azərbaycan üçün məqbul bir variant deyil. Ayrıca yenə deyirəm, bu planın arxasında yenə də səs vermə, yəni son statusu müəyyənləşdirmək üçün səs vermə, yəni referendum nəzərdə tutulur ki, bu məsələnin də hələlik qoyuluşu bir mənalı olaraq bəlli deyil. Əgər referendumla söhbət gedirsə və bu referendumda yalnız erməni əhalisinin iştirakı nəzərdə tutulursa, bu əvvəlcədən cavabı bəlli olan sualdır. Bu, mütləq mənada erməni qondarma qurumunun müstəqilliyinə yol açacaq bir siyasi hadisə olardı. Ona görə də bir mənalı olaraq müəyyənləşdirilməlidir ki, Səs vermə yalnız və yalnız Azərbaycanın ərazi bütövlüyü çərçivəsində son statusdan gedə bilər. Yəni, söhbət muxtariyyətdən gedə bilər ki, bu muxtariyyət də yalnız bədəni çərçivədə mümkün ola bilər. Əslində, bu beynəlxalq hüququn elementar bir maddəsidir. Söhbət nədən gedir? Bilirsiniz ki, ermənilər Azərbaycanda, xüsusilə də Qarabağın dağlıq hissəsində yaşayan azlıqlardır. Və ermənilər yeganə azlıq, milli azlıq deyil. Qarabağın dağlıq hissəsində xeyli sayda yaşayan ruslar və digər millətlər var. Bunlar da milli azlıqlardır. Və beynəlxalq hüquqda milli azlıqlar öz siyasi taleyini, yəni yaşadığı coğrafiyanın siyasi taleyini həll edə bilməz. Nədənsə dünya bunu görməzdən gəlir. Məsələn, Avropada bu yöndə baş verən münaqişələrdə məhz beynəlxalq hüququn bu maddəsi tətbiq olunur. Biz bunu Kataloniyada gördük. Bu çox maraqlıdır ki, bu müsəlman ölkəsi olan Azərbaycana gələndə bu məsələ bu məsələyə beynəlxalq hüquq çərçivəsində deyil, ATƏT-in 1975-ci ildə qəbul etdiyi absurd 10 prinsipdən bir-birinə daban-daban zidd olan ərazi bütövlüyü və haqların öz müqəddəratı təyini məsələsi ortalığa sürülür ki, bu da əslində prosesdə ciddi bir ziddiyyət yaradır ki, burada da əsas xristiyan dünyasının Dağlıq Qarabağ ermənilərinə müstəqillik vermək istəyi ilə bağlıdır.
Bugünə qədər 28 il niyə bu proses uzadılıb? Ona görə ki, qərb dünyası, eyni zamanda Ermənistanın havaları olan Rusiya Dağlıq Qarabağın müstəqilliyini istəyir. Azərbaycan buna razı olmadığı üçün bu proses acı bağırsaq kimi uzanmaqda davam edir. Ona görə də əgər Azərbaycanın güzəşlərindən söhbət gedirsə, Azərbaycan bu yöndə heç bir güzəşdə gedə bilməz. Mütləq mənada əgər rayonların, yəni Dağlıq Qarabağ rayonunun, rayonlarının, ətrafı rayonların qaytarılmasından söhbət gedirsə, mütləq mənada ilk növbədə 7 rayonun qaytarılmasından söhbət getməlidir və referendumda qoyulacaq sual mütləq mənada aydınlaşdırılmalıdır və burada məsələ yalnız Azərbaycanın nəinki ərazi bütövlüyü, eyni zamanda bu ərazilərdə Azərbaycanın suverenitiyatının təminatından söhbət getməlidir. Sual yalnız bu cür qoyulandan sonra referenduma razı olmaq olar. Ayrıca bir də bildiyiniz kimi Azərbaycan konstitusiyaya görə unitar bir ölkədir. Azərbaycanı parçalamaq üçün mütləq mənada konstitusiyanı dəyişdirmək lazımdır. Bu isə heç bir Azərbaycan hakimiyyətinin həddi deyil. Çünki Azərbaycan xalqı buna imkan verməz. Natiq bəy, seçki qərarı elan olunandan sonra artıq müxalifət düşərgəsində fərqli fikirlər mövcuddur və bir-birini ittiham eləyənlər də var ki, niyə boykot eləmirsiniz, niyə seçkilərdə iştirak edirsiniz? Bu fikirlərə sizin münasibətiniz? İlk növbədə onu deyək ki, seçki prosesdə iştirak üçündür və siyasi partiyalar bilavasitə bunun üçün yaradılır. Doğrudur, Azərbaycanda demokratik seçkilər keçirilmir. Bu məsələnin başqa bir tərəfidir. Ancaq bilirsiniz ki, haqq verilmir, alınır və bu haqqı hakimiyyətdən almaq lazımdır. Bunun üçün siyasi prosesdə, seçki prosesində iştiraka ehtiyac var ki, xalqı aktivləşdirib, ən azından məlumatlandırasan ki, əgər gələcək siyasi taleyinizi özünüz həll etmək istəyirsinizsə, buyurun, prosesdə iştirak edin və hakimiyyəti məcbur edin ki, siyasi dəyişikliklərə getsin. Mütləq mənada bunun üçün bilirsiniz ki, qanunvericilikdə dəyişikliklərə ehtiyac var. Ən azından proporsional seçki sisteminin yenidən qaytarılmasına ehtiyac var ki, bu da təkcə müxalifət üçün deyil, həm də hakimiyyət üçün əlverişlidir. Niyə? Çünki bu, siyasi sistemin inkişafına yol açır. Siyasi partiyaların inkişafına yol açır. Əgər siyasi hakimiyyət bunun əksini düşünürsə, düşünürəm ki, çox yanlış düşünür. Niyə? Ona görə ki, hakimiyyət doğrudur, müxalifəti bəyənmir və deyir ki, çox zəifdirlər. Ancaq bir şeyi də və yaxud da ki, konstruktiv deyirlər. Ancaq hakimiyyət anlamalıdır ki, Azərbaycan kiçik bir ölkədir. Hakimiyyəti ilə, müxalifəti ilə birgə bir gəmidədirlər. Və müxalifət bugün nədirsə, əmin olun, hakimiyyət də odur. Ona görə də hakimiyyət müxalifətin zəifliyi kontekstində özünü güclü görməməlidir. Ayrıca, bildiyiniz kimi az, çoxun dəlilidir. Müxalifət az ola bilər bu gəminin içərisində. Ancaq az çoxun dəlili olduğu üçün, mən məhz bunun üçün dedim ki, hakimiyyət nədirsə, müxalifət də odur. Ona görə də mütləq mənada hakimiyyət özü dəyişməlidir ki, müxalifət də dəyişsin və daha konstruktiv müxalifət ortaya çıxsın. Yoxsa ki, təyinatla konstruktiv müxalifət olmaz. O ki, qaldı siyasi proseslərə boykot qərarı verən müxalifətə, bu müxalifət anlaşılan bir müxalifət deyil. Açığı, bunu qəbul etmək də mümkün deyil. Mən düşünürəm ki, bu hakimiyyətə növbəti bir mesajdır ki, hakimiyyətlə yenə də həmin müxalif cəhbə iş birliyinə getsin. Çünki zaman-zaman Azərbaycan siyasi tarixində biz bu hadisələri müşahidə eləmişik. Xatirinizdədirsə, 2005-ci il parlament seçkilərində də çox böyük müxalifət cəhbəsində bir xəyanət yaşandı. Hakimiyyətlə iş birliyinə gedərək böyük maliyyələr kimlərsə aldı.
və bunun müqabilində baykot prosesinə və prosesi bütövlükdə birliyi dağıtdılar. Mən elə gəlir ki, növbəti baykot prosesi də bu cür xoşa gəlməz niyyətlərə xidmət eləyən bir qərardır. Siyasi prosesdə iştirak eləyən bütün müxalif siyasi qüvvələri mən də dəstəkləyirəm və düşünürəm ki, təkcə siyasi prosesdə iştirak qərarı vermək yetərli deyil. Sizin boynunuzun borcudur ki, xalqın içinə gedəsiz, bu az müddətdə xalqı marifləndirəsiz, nəyin nə olduğunu göstərəsiz və bu hakimiyyətdən nə qədər yaxşı olduğunuzu sübut edəsiniz. Və ondan sonra xalq əgər sizi dəstəkləyərsə, onda seçki prosesindən, siyasi prosesdən danışmaq mümkündür. Yoxsa ki, kabinetlərdə, isti kabinetlərdə oturub hansısa bəyanatlar vermək açığı istənilən bir qrupun rahat bir işidir. Ona görə düşünürəm ki, bu yöndə siyasi müxalifət papağın qabağına qoyub düşünməlidir. Natiq bəy, təşəkkür edirəm. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Sağ olun. Sağ. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı politoloq Natiq Mir idi. Sağ olun, salamat qalın.